Əziz Azərbaycan Türk milləti və dəyərli əraziniz müxatəbləri, bildiyiniz üzərə İranda son günlərdə çox ciddi xiyaban olayları davam edir. Əlbəttə, gəldiyimiz günlərdə artıq bunun demək olar ki, sürəti çox azalıbdır və kimi mütəxəssislər deyirlər ki, bəlkə də gələn günlər bu olaylar artıq bitər. Bu olaylar nədən ortaya çıxdı, necə gəlişdi, sonucu nə olacaq? Etnik qruplar buna necə bir yanaşım içində oldular? Özəlliklə Azərbaycan türkləri buna necə baxdılar, necə yanaşdılar? Bu haqda çox dəyərli bir qonağımızla Sayın Əlizə Ərdəbili ilə müsahibəmiz olacaqdı. Sayın Əlizə Ərdəbili Azərbaycanın Milli Hərəkatının çox əski bir fəalıdır və əmək vermiş bir gələn və fikir sahibidir. Əliyə bəy, sizi xoş gördük. Çox sağ olun. Əliyə bəy, bu olaylar necə ortaya çıxdı, necə gəlişdi? Sizin bir dəyərləndirməzi başda alaq da. Məlum olan bu siyasi hakimiyyətlər öz gəlişmələrində bu yeni kararlarsı araya gələnlər, gələn eylər olan istənilərinə taraf verə bilməndə biz saxlaşma əmələcəlik, biz ziddiyyət əmələcəlik. Belə gəlir ki, bu ümumiyyətdən sonra 39-un ərzində bildiyimiz qədər İran ekonomisi bir yarım qat ölmək ki, ancaq əhali kirası ölmək ki. Yəni, belə ki, bu mənada əhali şəxsləşir, adam başına düşən gəlir, azalıq ki. Ona görə bir tərəfdən də bu məsələ, bu ədalət də burada. Yoxa çıxır ki, mühəmmət bu hesabdan gəlir azalıq deyil. Eyni halda, Rizvan söylüyor ki, ədalətsizlik də artıq deyil. Və bu ədalətsizlik də göz qabağındadır. Yəni, elə həftə 89 bir dənə, məsələn, milyardlıq bir dənə su istifadə, oğurluq, o şirədən pul qatırmaq, neftə kəndinə uğurlanmağı və yaxud kiçik bir gələndir, böyük bir gələndir, başqalardır. Əməliyyət ölümdə 700 milyard dolar satılmış neftin pulunun hərəkətliyinin məlum olması. İndi özə bu məsələlərin əhəmiyyət yoxdur ki, variyyət nəmələdir bu, sən bu 700 milyard dolardır. Ola bilər 700 yox, məsələn 200 milyardın xəbəri yoxdur, iki patıqdır. Ancaq avzu ilə cəmaatın anlayışı budur ki, cəmaatın bədbəkçiliyinin, kasıqlığının, küçkünə qalmağının bahisi bu hakimiyyətdir. Eyni halda bir genə məsələdə ki, bu laf elə bu uzun illər boyunca yırılmış, sıxılmış bu müşrətin və adının müfəzzə olmağına bahis oldu. Məlum olan bu müzaribə şirkətləri, bu Həbibi Şandiz deyilən məşəddə isə Aslan dostu rəzərinin görələrində olan bu mali istifadələr və Gəzləsənə baxları. Gəzləsənə məsələ ki, yemək əslində. Yəni, bütün bu təşkilatlar, bütün bunların hamısı, hətta o böyüklərin, Hədidə Kandizdən sonra bu böyüklərinin biri qarbüsləriyə bağlı idi, Qubre Qəzayiyə bağlı idi. Yəni, Qubre Qəzayiyə nəsə adı üstündədir. O da Xorasan verdi və bu hadisələr də Xorasandan başladı. Ondan da baxdaya bilmiz olsa, bu kirma şəhətlər zəlzələ olanda məsullar ləyədəsizliklə, bazarsızlıqla məsələnin qurbanlarına yanaşdılar. Bütün bunların yerə toplulmağı, yəni əhalinin bir tərəfdən kəsbləşməyi, bir tərəfdən əhalətsizliyin artması və bir tərəfdən də bunun göz qabağında olmağı. Bu üç şey, bu son qalanı məncə istat noktasıdır. Bir dənə fəqət mübahisə üçün demək olar ki, 2009-da 1388-ci ildə yaşlı hərəkətinin tanıdığımız Əhmədnəcadın ikinci dövr seçkilərdə qalıb gəldiyindən sonra küçələrə tökülən Tehranda, əsasən Tehranın şimalında varlı bölgələrdə, yeni əmələ gəlmiş bölgələrində bu Norkisə varlıların tərəfindən əsasən körüklənən hərəkət orada var idi. Orada məsələn görmədik. O dövrdə xüsusilə Musəvinin tərəfdarları, Əhməd Məcəlin tərəfdarlarını savaşsız, kasıb, bu cüzdandan təhlil edilər. O şüarlar, seçilərdən şüarlardır. Hər seçki bir səvabı bu Əhmədi Məcəlidir. Yəni, bu Musəvi özü gəlmişdi, Mirsə Musəvi, və
hətta naşirlərin haqqında danışmışdı, bir kəlmə işsizlərin, eşsizlərin, kasıbların, hansıların haqqında danışmamışdı. O da qanun düşünülməlidir. Çünki onu danışdırdı, sözlər deseydi, o orta təbəqədən bu yeni İranda varlaşmış, əmələ gəlmiş təbəqəki vardı, bir tərəfdən rantı xarmayan, dövlətlə ilişkilərindən mən dolayı varlaşıblar. Yeni evlər, yeni məktəblər, yeni ücretlə sahibdir. Onları qapısı olmaq istəyirdik. Yəni, bir işlərə baxanda orada əgər bir növü yeni əmələ gəlmiş, Cumhuristanda əmələ gəlmiş, Cumhuristanda əzilmiş və çox düşünə qalmış kəndilər, işçilər danışqları çıxarmış, iş tapa bilməyən və çatır halı ki, müştəqimən hakimiyyəti bu öz vəzəsində müdəxtə görüş. Əlizda bəy, belə deyirlər ki, İranda sipahi pasdaran devrim mühafizləri olayların ya ortaya çıxmasında barmağı var idi, ya da ortaya çıxdıqdan sonra yayılmasında, yaydınlaşmasında barmağı var idi. Hədəfi də buymuş ki, ruhaniyə qarşı bir darbə üçün, yəni bir kudeta üçün bir zəmin hazırlasın. Bu haqda nə düşünürsünüz? İkinci dediyiniz variant, yəni əvvəldən bunlar hazırlayıb, çünki əvvəldən bu təşəkkə başlayıb. Şuhan zadın məsələn, mən bilmiyorum, yəni məsələn, təşəkkən başlayan, qorxu başlayanda, solak məşəhət çıxmanışa, deyilər hakimiyyəti yerlərdir, qeyri-siyasi yerlərdir, adi halda orada bir xalq hərəkatı olmayıb. Deyilərlər başqa yerdən başlasın, yəni Şuhanın, yəni Şuhan əlinə gəlməzdir ki, bu dəhtəri canda, izlədə, yəni ən adını bilmədiyimiz, adını eşitmədiyimiz, 11-də 20-də adını eşitdiyimiz yerlərdə baş vermişdi. Ona görə bunu olanlar, yəni bu baş çıxandan sonra bir ki, sipahiş verir ki, bunu ruhaniyə tərəfi yönətsin və bu kişi yəni şey, hərəki istəyib olursa tərəfi yönətsin. Bunu bir iş görüyor ki, baxsınız, ruhani gəldirdi ki, yeni bir istəyir, istiyatı atılan eləyək, bu elə o sözü təhdidi bir sözü verilmək lazımdır. Elə bundan bir siyasi atılım, yəni bir bu siyasi cəhətin mülahizləşməyini edir. Hər iki tərəf, obusilərlə, mühafizəkarlar da dedilər ki, cəmaat istiqadı baxımından narazilik var və dövlət də bu üçün bunu əməlləsin. Ona görə də iki cilahın üçün də bu məsələdə istifadə eləməyi bu göz qabağındadır. Yəni, lazım ölkə damarı tərzənin arxasında görə. Elə ələni bəyənməklərində hər kişi istəyir ki, bu sahədə ki, onların iddiasına görə obusi cilahın məsuliyyətidir, yəni biri azadçılıqlar və biri ekonomi. Yəni, ruhan dildəki azadçılıqları bu Sifahan cinahı və mühafizəkarlar qoymur. Mühafizəkarlar da deyir ki, cəmatın azadçılıq işləmir, cəmat şölə işləyir, cəmat iş işləyir, onu da öyrətilməlidir. Yəni, bunlar iki türlü bir mətəlif kopya atmaqlarından məlum bir işləyir. Hələ də sağ cinah bunun arxasındadır, yoxsa olaylar gedişat onların kontrolundan çıxıb mı? Yəni ki, deyil ki, kontrolatçı. Yəni, heç yapılan kontrol doğrudur ki, mən inanmıyam ki, bu burada xalq hərəkatı, bu üçüncü dünyada, bu dəqiqə mən bilirəm ki, Türkiyənin belə mühafizəkarları, sonları, millətçiləri və hətta liberalları bu son günlərdə mən təcrüb olmuşam, mən şey inanmazdım. Hətta liberallar da bunu batının qərb dövlətlərini tövbələr kimi ya, tövbəyə teorisini filan kimi anlatmalı şeylər, anlamalı tam şeylər var. İndi o belə olduğunu iddia edirlər. İranda bir məsələ vardır ki, bunu kimsə eləyirdi. Heç vaxt İranda bu yoxdur. Mən düğünlər baxdı, Zivaşanamın son dərəcə gözəl şəmpaniyəl məktubu vardı. Onu mən tövbəyə edəm dostlarımı oxusunlar. O, əsələn, ağlaşdırma bir dərəcədə bu Zivaşanamdan sözü dikib məsələ yazmış. İranda hər nə olur, həmişə xaric edir. Bir üçün bir nəxtə geçirir ki, bilməz, sən ki, bu sözü deyirsən, sənin dərdində bir ev yox, səni xaric təhlük edir ki. Bürünləri, ən Ərəbistanın, Amerikanın gücü var ki, bizim 18 yaşında, 15 yaşında cavanlarımızın küçüklə köçərlər, bizim əlli şəhərdə, onda var, bizim əkari yox da. Düzdür. Əlbəttə, dediklər doğrudur. Mən sadəcə bu Türkiyə haqqında bir çox kiçik bir bilgi verim, yəni Türkiyədə yaşadığım üçün deyirəm. Əslində, Türkiyədə uzmanların bir çoxu məsələnin nə olduğunu yaxşı bilirlər. Amma hər dövlət hər məsələyə öz çıxarları açısından baxır. Yəni, burada Türkiyədə çox açıq da deyirlər ki, İrandan sonra sıra Türkiyəyə gələcək. Onun üçün biz Amerika və emperyalist güclərin
bölgədə at oynatmasına imkan verməməliyik. Yəni, bunlar öz çıxarları açısından baxdıqları üçün məsələyə bir çoxu, hamısı deyil tabii ki, yəni bəlli bir milliyyətçi kəsim elə baxmış. Bir çoxu elə baxır. Yəni, onu bir tozih olaraq vermək istədim. Buyur. Əliz Azay, sizcə etnik qruplar, taş olmayanlar, türklər, ərəblər, bəluçlar, kürdlər necə yanaşdılar? Nə qədər qatıldılar? Az qatıldılar, çox qatıldılar. Bir dənə çox qorxunc bir dənə burada məsələ vardır, məsələ araya gəldiyi. Ki, bu etnik qruplar, bunlar, yəni bu etnik qrupların içində, bu millətlərin, xas millətlərin içində olan siyasi qüvvələr, milli qüvvələr, onların sanki onların anlayışları siyasətdən məsələdən çox kütlü, çox məhkudlu. Onlar bir dənə bir məsələli, tək məsələli bir şey hərəkətlər ilə Avropada gəzdə olur. Məsələn, 1980-ci illərdə burada bu çevrə məsələsi, mühkücük məsələsi, bunlar o işlə məşğul olan dairələr, təşkilatlar hamısı təşkilatlar idilər. Yəni, siyasi partiyada ödülər, siyasi hakimiyyətə gəldi ödülər. Bunlar dedir ki, bizə əsən önəmli söz, siyasi hakimiyyətə olsun, liberallar və yaxın hakimiyyətlər. Biz istəyir ki, çevrə məsələsində, ekolojik məsələsində, ekolojiyyə bunlara diqqətli olsun. Yəni, kim oluyor olsun? Daha məsələn, burada vergiyə görə, yəni tək məsələdir, bir məsələ ilə məşğuldur. Yəni, məsələn, xeyrlislər, dələyənlərdən müstəşkilatları bir məsələ ilə məşğuldur. Onlar deyirlər ki, bizə fərqi yoxdur. Sağlar, sonlar, ortalar, mərkəz, hər kəs oluyor. Hələ ki, bizə ki, bizim haqlarımızdır bu. Gender məsələsi, yəni qadın, erkək məsələsi arasında olan eşitlik, bərabərlik məsələsi qanunlarda, icrada, icraiyyətdə rəhsizdir. Bir yenə məsələ. Sərbəcə tək. Ancaq, milli məsələ. Bitirdilər də, hakimiyyət, iqtidar yox. Hazırda biz əsəl yəni hakimiyyətə iqtidar iddialı görürük. Yəni, bizim yəni vergiyin haqqında, bizim büyükləri yolların haqqında, bankların haqqında, tələbimin haqqında, işsizliyin haqqında, bunların haqqında bizim nə iddiamız var, nə fikrimiz var, nə projemiz var. Biz bunları deyir ki, elə bu partiyalar ilə həmişə olduğu kimi, ancaq hər nə eləyirlər eləsinlər, bizim baxımızdan, biz məsələn, bir məclisin parlamentində belə bir qanun var ki, hər bir qanun ki, təsdiq olunur, qadın, kişi haqlarının bərabər olmalı, baxmasan da ona bir yana baxılmalıdır. Yəni, ona müəyyən bir komisyon var, müəyyən bir adamlar var, o baxımdan da baxılır. Bu, o mütəxəllislərin dediyi bir həddədir. Mən özümüz istəyən ölkələrimizdən hakimiyyətə filan filan edəcək. Çünki bunu da İçəri eləyə bilmirlər, çünki bütün partiyalar qancıla bilər. Əgər bunlar istəsələr o yola yaşlı bir sənəl qadın ki, sağ partiyadandır, biri soldandır, biri sosial demokratdır, biri liberaldır, biri mühafizəcəldir. Bunlar nədir bizdir ilə bu qanun seyirlik tərəkatı dağılacaq onun əsasında, elə olsa. Bu yaşından ki, və ya devlətlər ki, 1980-ci illərdən sonra 90-larda gəldilər, siyasi çevrildilər, onlarda belə oldu, belə bağlamış oldu, yəni ki, onlar böyümüşdülər. Onlar baxdılar görürlər ki, hətta dağılsalar da, siyasi partiyalar, dağılsınlar, dağılsınlar da, yerində qalan yenə bir siyasi partiya olur. Elə də oldu. Mən istəyirsin ki, Almanı ki, son dərəcə bunlar sol cəyənlərdirlər. Yəni, həm Almanda, həm Sveçdə yaşınlar soldurlar. Yəni, o solluğu yavrulurlar, o sağ kəsindən bu partiyaların ki. İndi milli hərəkətlərə, əgər milli hərəkət, ülkeyle hem Türklerin ki, hem Araplerin ki, Kürtlerin ki kalanda. Mən belə çıxır ki, onların anlayışı üzərindən gən təsməsəlli hərəkət geçir. Yəni, bir de, sonunda bir dəsə belə düşünür. Yazılardan, fikir söyləmələrdən əsasında bu gən. Ki, biz yalnız elə milli təbiyyiz, yəni ırsılıq, təbiyyiz dil əsasında, etnik kimliyə əsasında və yaxud məsəl olan təbizə qarşı bizim sözümüz, fikrimiz var. Ondan sonra bizə önəmli göz burada Xamili hakimiyyətdə olsun, Ruhani olsun, Xatəmi olsun, Sipahi olsun, Zəfərləri olsun, Riva Kəram olsun və hər başqa bir adam, komissar olsun və hər başqa bir adam. Belə çıxın, yəni hər kəs ki, bu məsələdə bu cəmaatın aclığı, cəmaatın etirazı, sosial ədalətsizlik, yəni bu ictimai zülm ki vardır, bu tədarəti zülm ki vardır. Amma bu cəmaatın səfalətə düşən vəziyyətində, əgər bu muhabdar sözcü olmaya, fikri olmaya və deyək bu bizim məsələmizdir, onda onun iddiası belədir. Yəni, mənə müsiyyatı iddiası yoxdur. Tək məsələri istəyir ki, bu bir dənə lobbi cəriyyəni kimi və yaxud bir növ bir baskı cəriyyəni kimi ki, məsələn, hakimiyyətlərə, siyasi partiyalara, siyasi təşkilatlara, bizim ki, programımızda və yaxud siyasətimizdə bu məsələni rəhat edir.
Yani sizin söz kutunuz hemen buna bir kısa şey Yani yapalım sonra bu başka sual alacağız. Yani dediğiniz doğrudur. Elbette belediye diyor. Bu etnik grupların siyasi gruplarına baktığımız zaman mesela ile Azerbaycan örneğini verir. Azerbaycan'da birçok siyasi grup halkı bu olaylara karışmaya neyse bu olaylara karışmaya mesela ile belediye diyor. Benim de mensup olduğum Azerbaycan Milli Direniş Teşkilatı başka bir sıra gruplarla beraber, teşkilatlarla beraber verdiği bildiride belə dediler ki Azerbaycan milleti öz haklarını korumak şartıyla öz haklarının yani Azerbaycan'ın çıkarlarını tabii ki bu sadece dil, kültür falan mesele değil. Yani bütün atılardan Azerbaycan'ın çıkarlarını, Azerbaycan milli çıkarlarını nezerde alarak sahnede olmalıdır ve barıştır medeni hareketlerle xiyabanda, sokakta öz hakkını savunmalıdır. Yani bu dokuz grubun, dokuz teşkilatın grubun dışında da başka bu tarz bakışı olan gruplar var idi. Kürtlerde de biz bakırız, görürüz ki mesela Kürtlerin teşkilatları ile PKK'ından tutmuş, PKK'sından tutmuş. Hizbi Demokrat Komünist hamısı Kürt halkından istediler ki sahnede olsunlar. Ama bakırız görürüz ki mesela Azerbaycan'da belli şehirlerde, Türk bölgelerinde belli şehirlerde bu belli miqyasda olur. Ama Tebriz'de hardasa olmadı. Urumiye'de çok zayıf oldu. Zendan'da kısmen oldu ve Hemedan Gazi'nde oldu. Merga'da Koyda oldu ama ondan sonra diğer şehirlerde hiç olmadı. Kürt şehirlerinde bir iki şehirden nispi şehirde şekilde oldu. Mesela Mahabat'ta olmadı. Başka Kürdistan'ın başka şehirlerinde olmadı. Yani bunu da kimisi böyle değil ki aslında kitlelerin ne de diyorlar Tuğden'in merkeze ve Fars Tuğdesine güvensizliğinden kaynaklanır bu. Bilinç altına yerleşmiş oraya güvensizlik ve ne de diyorlar uzak durma isteğinden kaynaklanır. Yani siz de şimdi siz değilsiniz ki bu etnik gruplar tam gücüyle ortada mı olmalıydı? Öyle mi değilsiniz? Normal. Ama hiç bir şey söylemedir. Bu özü önemlidir. Hatta yaşlı hesapta böyleydi. Siyasi kuvvelerin çok iyi, Azerbaycan milli faalların çok iyi. İşte iki zaman siyasi ve öz şuarlarıyla da elinde olan şuarlar yaşlı müşterinden yok. Ama öz şuarlarıyla yaşlı şey bana küçüğe ve öz yeterli, öz şirketlerini kaldırsınlar. Yani o halde ki bütün dünyanın medyası ilan üstündedir. Tabii ki her siyasi şuraya adamış her şeyi her isteği var, her siyasi isteği var. Gelsin desin ve dünya medyasına da çıkabilsin ve dünyada da özünü tartışsın bir lukal da olmuş olsa, yani bir işletmeler olan bir etnik grup kimi, bir siyasi bir güç olarak siyasi bir faktör kimi. Bu ne bir siyasi bu kadar vardır. Cemaatin çok iyi, cemaat meselesi sizden sonra o gelmedi. Halbuki herhangi bir siz baksanız, o bu sizlerin kalan yeterinde de ne silahçılardırlar, ne muhafızlardırlar, ne de başka bir silahçılardır. Yani esasen bu kavgası biz gördük bu dışarı gün mevzinde. Burada hiçbir aparıcı, teşkilat, siyasi kuvvet yok. Evet. Yani burada geldi. Halbuki teşkilatçıda var, bizim teşkilatçıda olan yaşlı harekatları meselesinde orada bu mesele var, aparıcı. Yani öyle sinirsen bu seviyen, Sarı Robin'in olan olmuştu bu aparıcı burada. Burada böyle bir şey yoktu. Orada mesela lazım yani burada gayet bir kısmını ben çağırmadım çevresinde. Bir kısmı Azerbaycan milli faalların zihninde bu mesele var, yazılarını gösterir. Sosyal medyada o aralarında Ben siyasi anlaşmalarda teşkilatlardan mevcut gösterir ki biz dedik bu bizim meselemizdir, bizim de katılmalıdır. yani tamamen karşı çıkan teşkilat da oldu yani. Bu bizim hiç türlü bizi karışmamamız lazım diyenler de oldu yani evet. Halbuki çeken daha hatta Cunas Devri de ben varımda orada öyle bir fikir, muhtemelen fikir adamlar yani Cunas Devri ayrı grupuna veya fikrime ayrılan yoktu. Muhtemelen fikirler de vardı. Hem orada danışıldığı defalarla bile Cunas Devri ve Cüce Maşiyatı'nın yani 1388 ben demiştim. Ve Anlas Cemaat
yəni bu baş tutmadı. Bu yəni bu o deməkdir ki, siyasi qələbədir istəmələ, yəni illi fəaliyyətimizdə heç mən istəməyənlər var, bu dəfə də bunu gördük. Niyə məsələ deyək türklər, Güney Azərbaycan türkləri və yaxud türklər Bəluçlarda da baxırım olmadı, türkmənlərdə də olmadı. Yəni sizin niyə bu belə bu şəkildə olur? Birinci görsənməyən bizimkidir. Çünki bu, biz, yəni, İrəndə uşaq da böyük də, hər şey tarixi savunması, yəni, elə bir 10 tarixin olsun da, bilir ki, o tarixdə, İrən hər nə boydadır, Təbriz nə boydadır, əhəmiyyət yoxdur. Vəli, burada İrən uşaq paytaxt deyil, əyən birinci Tehranlı, bir də Təbrizdir. Yəni, Təbrizdən gözləmək çoxdur, biri budur. O gözə satır. Yoxsa elə yaşı vərək hətta, İrəni heç yerində olmadır, amma Tehran şumarında oldu. Heç kəsəməz niyə Tehran canımızdan müxalif yoxdur. Ancaq hamı demiş ki, niyə təbiz yox? Bəhətlə bilməsində danışırız, danışırız. Yəni, ta bu sürümcə qədər, o tarifon, yəni ki, 8-9 ilə ərzində tamamın bir söz danışır ki, təbiz nə olmadı, Azərbaycanın nə olmadı? Halbuki deyil, şüklər də olmadılar. Ya, qarışlar da olmadı, deyən ki, nərəflər də olmadı, türkümənlər də olmadı. Onlar danışan yoxdur, yəni Tehran canıbı olmadı, və yəni belə Tehran yoxunda kərəz olmadı, İran ən böyük şəhərdən biri, gəzin olmadı. Heç kəs o danışmadı, məşəhəri heç adı yoxdur. Kərəz olmadı və ya İstahan olmadı, hər kəs Təbriz niyə olmaz deyək? Onu bilən yoxdur, Təbriz deyək, o da məncə pis şey deyil, yəni var özündən ki, biz yaddan çıxar, yəni biz olsaq da olmasaq da işləsi yaddan düşünürük, o çox düşünür. Yəni ki, biz olmayanda görsənək, yerimiz görsənək, yəni Azərbaycan demirsənək, o müsbət yolundan istifadə edəməyiz, dediyim kimi və əgər bizim əlimizdən gəlir, çayar gedirən hər şey iradə ilə bir, yəni siyasi qurbanın, milli fəalların hamısı da bir yerə insan düşürdü. Bir dənə şəhərdə də bir hər bir kütləri hərəkət olata bilməyəm. Bu dənə bir ayrı mexanizmlara bağlıdır. Bu bizim əlimizdə deyil. Bəli, heç olmasa əlimdən gələn bu dediyim adlı 809 təşkilatın bəyanatı verilmişdir. Özü müsbət idi ki, sonuçta tarixə düşdü ki, bu Azərbaycanlı bir siyasi qurbanlar, milli fəallar, bunlar İzdan elədilər bizimdir, sonra başlı tutmalı o bile vermeseydi. Bu hastalar Azərbaycan milli hərəkatına və yaxud milli qüvvələrinə yazılmasın. Sonra daha başqa mexanizmlər işləmək olabilir. Mən bilmiyorum, bizi bu barədə dostlar üçün bilir varım ki, indi yazılacaq, yəqin təhlil araya çıxacaq. İhtimal veriyyəm ki, bu qəzətənə qəzət planlaq məsələsi ola bilər ki, sən o cür vəşiyyətli olmaqlar, o cür pul yeməklər, o cür pul çıxarlarsan, bəlkə tabi lazım olsa, bizim görüşlərdə daha da olmuşdur bəlkə də. Əliniz abi, bu konuda bir kiçik bir öz eşitliyimi deyim, sonra başqa bir suala götürəcəyəm. Hər halda bu konudan getər. Mən bir Təbrizli uzaq qohumuma ki, heç siyasi bir insanla deyil. Getən o yaşıl hərəkətindən sonra dedim ki, filanı, Təbrizdə niyə sıxılmadı xiyabana? Yəni, Təbrizdə insanlar xiyabandan nə deyirdilər? Deyirdilər, biz niyə çıxmadıq? Dedik ki, bir çoxları deyirdilər, geçən dəfə onlar biz inqilab elərdə faşlar yedilər, bu dəfə faşlar inqilab elərsin biz deyək. Yəni, belə bir çox bəsit iman məntiq, amma əslində çox, necə deyərlər, dərin məncə sosiyolojik anlamı olan bir məntiq dilə gətirdi və bu, mən heç bunu unutmadım. Yəni və düşünürəm ki, həmin məsələdə yəni Azərbaycan dilində araşdırma da, yəni bu bir nəfərin sözü ilə demək olar ki, cəmiyyətə məsəlidir. Əgər bizim araşdırma olar. Səfərlərdən eşitdiyini söyləyirdi. Təbii ki, mən də onun şeyini təqdim edirəm. Yox, tamamilə ola bilər. Bəli, deyəm ki, bu bir imkan ilə məşhurmuşuz, qəbul eləməşik. Arxasında bir araşdırma, arxasında bir elək araşdırma, arxasında bir və sosial odoslar ki, səhərlər və o reallıq edən, o da şeylər, onların boyuna şey, bu təhlilləri edək. Əliz abi, son bir sual vermək istəyirəm, ondan sonra təbii ki, sizin də əgər demək istədiyiniz bir, yəni mənim dəyinmədiyim, sizin demək istədiyiniz bir konu varsa, onun üçün də təbii ki, vaxtınız olacaqdır. Son sual olaraq mən bunu sormaq istəyirəm. Yəni bu, bu son olayların coğrafi dağılımına baxdığımız zaman və şiddət dağılımına baxdığımız zaman biz görürük ki, bu olaylar çoxunluqla, tamamən deyil, çoxunluqla Fars bölgələrində davam edir və yenə də elə coğrafi və şiddəti oranladığımız zaman, nisbət verdiyimiz zaman görürük ki, Farsların biraz daha belə böyük şəhərlər deyil,
Kiçik şəhərlər, Türkiyə türkcəsində kırsal deyirlər, yəni şəhristanlar və kiçik yerləşim birimlərində. Adını belə çox az eşitdiyimiz Qəhtərican, Nurabadı Məmətəni, Toruc Lorestan. Toruc Lorestanı çox böyük ehtimal çox adam eşitməmişdir. Əlbəttə bunu da deyim, Toruc Lorestan türk ağırlıqlıdır. Amma hər halda orada türk bilinci şu anda çox ağır basmır, mən elə düşünürəm. Və bu tərz, yəni farsların düşük gəlirli, kasıb, ekonomik baskısı çox olan, böyük şəhərlərində olmayan kitlələrində daha çox sanki mütəmərkiz idi olaylar. Və bunu da biz bilirik ki, rejimin də əsas payqahı ictimaiyyəti oralardadır. Yəni rejimin etnik bölgələrdə, Kürdistanda, Azərbaycanda, Bəlucistanda, Xuzistan ərəblərində bir payqah ictimaiyyəti yoxdur, bir tabanı yoxdur. Kəlif bölgələrindən, bəlkə də anam deyilən rejim də kəlif bölgələrindən deyil. Yəni, böyük Fars şəhərlərində də payqah ictimaiyyəti demək olar zəifdir. Məsələn, Tehranın özündə, Şumalı Tehranda çox fazla bir payqahı yoxdur. Bu olaylar rejimin tam da payqahının ən güclü olduğu yerdə vücuda gəldi. Yəni, farsların ekonomiklərinin, yəni Niyangindi payın ekonomik bölgələrində ortaya çıxdı. Və şiddəti də keçən olaylardan daha çoxdur. Yəni, yaşıl hərəkətindən tutsaq, Kürdistanda olan hərəkət, İran tapında baxdığımız zaman Azərbaycanda ortaya çıxan hərəkətlərdən daha şiddətli bir zəlzələ idi bu, rejim açısından baxdığımız zaman. Sizdə bu necə bir mesajı daşıyır? Yəni rejim ən şiddətli dəstrəni, ən şiddətli zəlzələni, ən necə deyirlər, sağlam qalasının içində alması bu doğru bir təsbitmi, doğru isə nə ifadə edir? Onlar bu dünyanın keçmiş şahidi Muhammed Hoca fəhləri. Bu ölənə qədər başa çıxarsan ki, İranda İran olur və səmat narazıdır. Çünki başa düşməlidir, həqiqətən də başa düşməlidir biz, yəni büyürməlidir, büyük məsələ başa düşməlidir ki, deyəkən, sizin ki, məsələn, təhlil filan yürəkdir, bu ekonomik rəqəmlər, bu inkişaf, bu filan filanlar, bu da azadçılarınız, bizim olmayan azadçıların da varlığıydı, yəngilə belədir. Yəni bu əsasən bu sizdən söhbət mənzərəni bir daha bunu təhlil edir ki, bu cür kütləvi ayaqlanmaların, qiyamlar, şuluşlar, etraflıqların məndiqi çox mürəkkəb bir mexanizmdir. Yəni, baxmalı ki, bizim xaricdə olan dostlar, məsələn, bu 2006-dan sonra tavsiyə etmək ki, ürəyib, məsələn, bəyana söyləmək ki, may hadisəsini təkrar, ortaq hadisəsini təkrar eləmək üçün, məsələn. Bunu çox çalışmaq, xaricdəsindir. Həmsə mən deyim, bu bizim əlimizdə görür. Hətta yasır hərəkət, əvvəldə də şahıslar elədi, yalnız olsa. Bütün artırmaların bir çox olan tərəfində idi, artırmalar saniyi, artırmaların təcrübi olan tərəfində idi, fitva verirdi, artırma zəncani fitva verirdi. Böyük-böyük ruhanlar və xaricə bütün bu Amerika səhəti, bir istifmə, hamı sırlar dəqiq olmuşlar ki, bu davamı olsun, çox yoxdur. Gəldi bir müxtəyə ki, bir nesiləf oldu, sonra gəldi bir müxtəyə müxtəyən çox yoxdur. Yəni bu, həqiqətən o qədər mürəkkəb məsələdir, o qədər hətta bu 10 ildən sonra bütün sənətlərə, İlyan Mirabına görə son vaxtlar mən bir qalın gəlin dərsləri yoxumuşam. Yəni, onların hamısı, o qədər çox bilək ki, bir o vaxt məlum olmayan, bizim xəbərimiz olmayan, millətli iştəkili adam kimi, bizim xəbərimiz olmayan sənətləri artı variyaya qoyur ki, hələdir ki, həmin bu qədər tərziyyət səhsiyyətindədir, hələ gəsliyyət bu demək olmaz ki, niyə belə olduğunu, sən İlyan kimi, çox ölkə var idi. 1356-1357 və kilo minqrab oldu. Mənkinin Afganistan bütün ölkələri mənkinin cənnəmək istəyəcəkdir. Həm ekonomi baxımdan, həm başqa baxımdan. O böyrənmək kilomda vardı, tələbin kilomda vardı, işçilik kilomda vardı, ədalətsizlik kilomda vardı, xəbəran kilomda vardı. Bunların hamısı tamamilə bəncə olmaq məsələn bir atış etmiş ölkələ vardı. Hər ilə minqrab oldu. Və ya məsələn, siz bahsediyorsunuz ki, bu Ərəb baharısı oldu. Bu Ərəb dövlətləri, bu Ərəb ölkələri bizdən artıq İslam'a yoxundular və bir baxımdan İrandan, ümumiyyətlə İrandan millət İslam qaydalarını əməlləmək üçün ən qeyri-imkanı ölkədirlər, yəni ən İslam qaydalarından əməliyyə nəzarət edilən ən az ölkədir, nəinki indi. Elə sağ zamanda biləkdir, bir ölkədir biləkdir. Ki, bunun müxtəlif demək olan müxtəlif heç ölkədə, İran kimi millətlərin heç müxtəlif ölkəsində
əsas bayramı geyildiyim bayram bölgəndə səsarın geyildiyim bayram. Və qalan şeydə də qayma olar ki, bugün. Ancaq bununla belə İslamın bilən bilənində oldu. Yəni, bu, bunlar hamısı, yəni, dərkələsizlik, senin hiddətlərdir, onun bir yazı yoxdur. Yəni, hətta deyən, hafiyyənin üstündən çox oxşəkətlər sonra düşəcək şeyləri, düşəcək məsələn, bilmədik ki, bilmədik, İran İslam hakimiyyətlə qarşı, niyə elə olma padahı, olan elə o şəhri məntəqələrində, elə Şuhan ətrafında, Şolakların ətrafında, elə elə bu yüzlərdən də çox faydalanmış, elə bəzi şəhərləsi var, biz onlarla başlıq vəziyyətlərdə qalaqdır. Olan bilər, o şəhərlərdə məsələn deyən məsələn, çünki bir dənə məsələ vardır. İngilabı cəmaat, nasıl azılanda yox, intizaratı bərabız olmayan deyil. Bu dənə bəy bu, laikən bilər, çox təşkil olunmuş, çox qəbul olunmuş bir farkıdır. O vaxt ki, cəmaatın intizaratı gedə, hətta məsələn, mümkün cəmaatın yaşayışı edir, 4 günlə yaxınlaşa, əli intizarı təşkil olunan, onda da cəmaat ayrı qalxır. Bəli, əbətlərlə görəmsinə budur. Ama o şey ki, görsənim, mən dənə şöhrətin əvvəlində gəldim. İran əhalisi şikayət olub ki, ekonomi bir yaxın yanım olmuş. Yəni, əhali genelliklə belə, ümumiyyətlə, ama əhali çəkisləşib, işlərik həm zülm sanatıdır, ədalətsizliyə atıb, həm də göz qabağındadır. Həm deyəndə medyalar var və həm də İranda sən bir cürmüsən, bir seçdən bizim bir xanım vardır, monatların adında. Az gəlirdi başınazda o, nəxşəcədə o da, 30-40-dən 2-3 dolarlıq bir yerə kağızın kilitli oluyor, bir maşın çeyirləmişdir, 2-3 maşın çeyirləmişdir dövlətinin xadına. Onun o kağızın, o rəsidin verməmişdir. Kitabı getirdi, verdi. Ancaq öyle bir şey içməyinə görə o nəxşəcədə riyazdan verdi, başınazda olmaq şansınazdan verdi. Ancaq İranda isə ki, İlyatlarla pul yeyir, deyilir, yoxsa yeyirsin, sən işin, sən mənətəyə getirir. Ya məsələn, bu, o çulsu gəlcəyəsi ki, məsələn, o İranda, o sandalın sən, o var idi. Nənə kuramaq, sən müəllim, sən müəllim. Mən dedi olsun, manla pul alırdı, manlanın iş pul almaq nə olacaq? Ha, yəni bu cür şeylə, yəni bu cür asır aşağı, demək sən ki, elə rüşvət olur, yoxsa, satar, hər yerdə olur. Ali İran çox asır ki, və məmləqlərdə çox böyükdür və özə, əsələn, belə seçəyəmin, İranda hətta o adam ki, özünün çərxanası var, vəşət sunur. O adam ki, özünün biznesi var, vəşət sunur. O adam ki, gelib cürkürə qədər müxtəlif anşahı ödər, o xeyir, o işsiz qalır. Yeganə yol, yəni yeganə ərxəyə yol, fırlaşmağa, ailəsini keçirilmə budur ki, bir hansısa bir yoldan hakimiyyətə başlamaq. Orada onu seçəməsələ, yəni bu İranda olan vəziyyət budur. İndi ola bilər ki, yox, İran bölgələrdə də o məsələlər əməlli, yəni insanlıqlar Buxar İmiş vəyən ki, onun elə o bölgələrdə düzgün müsələn, inkişaf olsa da, kərxana məxanaq olsa da, bir az hər şəhərdə 50 nəfərin, 100 nəfərin o qarının doyuruz deyil və qalanı orada, hətta bizim ələm illərdir, ürünlər, illərdir geçiriyor ki, İranda cəmaat işləyir. O fəhli ayda ayrıq maaşına verir. Bir illik, il yanımda, iki illik ki, o adam maaşına bilmiyor. Doğrudur. Əlizə bəy, çox dəyərli vaxtınızı bizimlə paylaşdığınız üçün çox sağ olun. Görüşlərinizi də həmsinin. Əgər sizin başqa bir demək istədiyiniz bir şeylər yoxsa, mən başqa sualım yoxdur. Çox sağ olun. Mən fərqli eləcə danışdığımız mövzuda mən Türkiyə bir məqaləm təşkilub deyil dostlar. Tribun saytında və başqa saatlarda aranızda mən gözüm qoyulmuş. Çox sağ olun. Çox sağ olun. Bu saatlarda evlər məqaləni oxusunlar. Bir əvvəlində bir müxtəsərin filosofiyasını faşlarından yazmışam. Və orada bu məsələnin mükəmməl idi. Danışdığımız şifa söhbətidir. Ola bilər şifa söhbət həmcə canlı olayı və həzənli ola bilər olsun. Bəli, çox bəzi yerə dəqiq olmasın. Mən dostlarına xahiş edəm ki, o məqaləyə Əminəm ki, çox dəyərli bir məqalədir və mən də burada elə dostlardan tövsiyə edirəm ki, dostlar mütləq oxusunlar. Əlizə bəy, bir daha təşəkkürlər. Sağ və əsəl olun. Sağ olun, görünürsün. Təkrar görüşmək diləyilə. Sağ olun.